Azərbaycanda prezident seçkilərinin nəticələri hansı halda ləğv oluna ya da etibarsız sayıla bilər? Müxalif qüvvələr hesab edir ki, 11 aprel prezident seçkiləri legitim deyil və nəticələr ləğv olunmalıdır. ATƏT və digər beynəlxalq təşkilatlar da seçkidə pozuntu qeydə alıb. Amma onların bu pozuntunun seçkinin nəticəsinə necə təsir etməsi ilə bağlı heç bir fikri yoxdur. Seçki məcəlləsinə görə isə prezident seçkilərinin nəticələri iki halda etibarsız sayıla bilər. Birincisi, əgər seçki məntəqələrinin 5-də 2-sindən çoxunun nəticəsi etibarsız sayılıb ya da ləğv olunubsa, bu da o halda ola bilər ki, həmin məntəqələrdəki seçici sayı ümumi seçici sayının 4-də 1-dən çox olsun. İkinci halda isə məhkəmə qərarı ilə. Hansı məhkəmə və necə? Bu məhkəmə qərarı apellyasiya məhkəməsində ola bilər, ali məhkəmədə ola bilər. Yəni seçkilərin nəticələrinə dair hər hansı pozuntular göstərdiyim səbəblər doğrultusunda məntəqələrin 5-də 2-sindən əhatə edərsə və ümumi seçkilərin nəticələrini ləğvinə gətirib çıxarılır. Konstitusiya məhkəməsi seçkilərin yekun protokolunda və digər müvafiq sənədləri araşdırarkən pozuntular aşkar edərsə, Konstitusiya məhkəməsi tərəfindən də seçkilərin nəticələri ləğv ola bilər. Bu zaman isə təkrar prezident seçkiləri keçirilməlidir. MSK isə hesab edir ki, seçkidə heç bir qanun pozuntusu olmayıb. Hətta seçki müddətində qaynar xəttə bir dənə də belə şikayət daxil olmayıb. Yəni, hər şey qaydasındadır. Sosial şəbəkələrdəki pozuntu videoları isə tamamilə saxtadır. Bəs seçkinin nəticəsindən şikayət etmək olarmı? Qanun imkan verir ki, prezident seçkilərində iştirak edən namizədlər seçkinin nəticəsindən şikayət etsinlər. Bu şikayət Mərkəzi Seçki Komissiyasının qərarından Apellyasiya Məhkəməsinə, bu məhkəmənin də qərarından Ali Məhkəməyə verilə bilər. Amma 11 aprel seçkilərində iştirak edən namizədlərin hamısı seçkinin gedişatı və nəticəsindən razı olduqlarını açıqlayıblar. Bu namizədlərin bəzisi elə həmin gün İlham Əliyevə qələbə münasibətlə təbrik edib. Onların arasında hətta İlham Əliyevə səs verdiyini açıqlayan da var. Bu da o deməkdir ki, nə Mərkəz Seçki Komissiyası seçki nəticəsini ləğv edəcək, nə də namizədlərdən kimsə bunun nəticələri barədə şikayət edəcək.